Röyanı öldüren de mən oldum, dirildən de mən oldum. İnanmırsız baxın. 2007-yə, 2007-ci ilə. Keçid edək. Həmin o görüntüyə. Bax Röya xanım. Dəyərli dinləyicilərimiz, bir üzücü xəbərlə bugünün verilişinə başlayırıq. Tanınmış müğənni Röya dünən mərkəzi xəstəxanaya gətirilmişdi. Baş həkim Muradov, doktor Muradovun verdiyi məlumata görə halı pis olub və reanimasiyaya köçürülüb. Və 2 saat keçdikdən sonra tanınmış müğənni Röya dünyasını dəyişmişdi. Allah rəhmət eləsin, bu üzücü xəbərdən sonra Röyanın ifası ilə bugün efirinə giriş alırıq. Yalansa, yalansa sürətə bax. Görürsün. Belə şey olmamışdı 16 il bundan öncə də, dostlar. Ölkə gündəminə düşmüşdü. Röya xanım təzə-təzə tanınırdı, sevilirdi. Aa, harada mənə zəng çaldılar, haralardan. Kanal rəhbəri dedi ki, Zaur, sən neynədin, neynəmək istəyirsən? Kənanı de. Doğrudan aprelin biri idi. Yox, elə belə günü. Yox, Kənanımın. Kənan gəlib onların qapısına. Rəhmətli Nailə Mirməmməd. Sən hər kəsi zadına qoydun. Kənan gəlib onların qapılarını vurub, bu da yatırmış. Bu da gəlib pləkənin üstündə oturub, ağlayıb da, kövrəlib ki, rəhmətə gedib da. Bu da gec açıb, sonra açıb. Qapını açsın, belə baxdı. Mikrofona danış. Bax, qapını açdım, belə baxdı, mənə baxdı. Sonra belə oturdu yerə. Udqun başa düşmədi, başladı ağlamağa, gülməyə. Sonra da başladı ayaqqabıları zadı üstümə atmağa. Dedim, ada, mən neyəcəm? Mən yuxuda indi durmuşam. Deməli, amma evdə hamı gəlib başlayıb mən nəfəsimə baxmağa. Ki, bu nəfəs alır. Uşaqlar deyiblər ki, arvatları hamı zəyən vurur, hamısı. Deyirlər ki, valla nəfəs alır. Mən oradan bildim ki, səni sevən milyonlarla tamaşaçılar var.